Salam əziz izləyicilər. Nəzrin xanım 10 ildən artıq bir müddətdə yüksək dərəcəli miyopiya xəstəliyindən əziyyət çəkirdi. Bizə müraciət etdi, müayinə etdik, dəqiq diaqnozunu təyin etdik və müəyyən etdik ki, Nəzrin xanımda eksimer lazer əməliyyatını həyata keçirmək mümkün deyil. Onun üçün fakik linza implantasiyası əməliyyatı məsləhət görüldü və həyata keçirildi. Hal-hazırda görmə etliyi bərpa olunmuşdur və xəstə məmnuniyyəti vardır. Nəzrin xanım, fikirlərinizi bölüşün. Uzun müddətdir əziyyət çəkdiyim eynək kompleksindən məni azad etdiyi və görmə etliyimi yaxşılaşdırdığı üçün anar həkimə təşəkkür edirəm və hər kəsə tövsiyə edirəm.